Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakı Ağır Cinayetler Məhkəməsində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin rəisinin sabiq köməkçisi həbsdə olan Polkovnik Zaur Mirzəyevin cinayet işi üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Big Az'ın trendə istinadla məlumatına görə Hakim Məhəmməd Əkbərovun sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Fövqəladə Hallar Nazirliyinin Polkovnikinin məhkəməsi qapalı keçiriləcək. Qeyd edək ki, Zaur Mirzəyev Cinayət Məcəlləsinin 156.2.1, 242, 309.2-ci maddələri ilə ittiham olunur. O, bu ilin avqustun 17-sində saxlanılıb və məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, Zaur Mirzəyev xidməti kompüterinə xüsusi proqram vasitəsilə gizli kamera quraşdıraraq, qadınlarla 2013-cü ildən başlamaqla 2019-cu ilin sonlarına dək iş otağında intim münasibətdə olarkən video və foto çəkilişlər aparıb. Hazırlanmış qanunsuz pornografik materialların 2022-ci ilin avqust ayında internet şəbəkələrində yayılmasına səbəb olub.